Gənclər və İdman Nazirliyinin 23 illiyi münasibəti ilə Nazirliyin kollektivi Fəxri Xiyabanda xalqımızın ümummilli lideri Heydər Əliyevin məzarını ziyarət edib. Görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da xatirəsi ehtiramla anılıb. 23 il tamam olur ki, Ulu Öndər Heydər Əliyev cənablarının müvafiq fərmanı ilə Azərbaycan, müstəqil Azərbaycan tarixində ilk dəfə olaraq bilavasitə gənclərlə işləyən, gənclər siyasətini tənzimləyən dövlət idarəetmə qurumu yarandı, Gənclər İdman Nazirliyi və qarşımızda çox geniş vəzifələr qoyulmuşdur. Yəni, yeni gənc dövlətin gənc nəslini tərbiyə etmək, vətənpərvər gəncliyi formalaşdırmaq, onların ölkəmizin ictimai-siyasi həyatında, quruculuq prosesində fəal iştirakına şərait yaratmaq, sosial inkişafı, gənclərimizin beynəlxalq münasibətlər sistemində iştirakına şərait yaratmaq və s. Və bu, keçən 23 il ərzində artıq minlərlə bu istiqamətdə layihələr, tədbirlər həyata keçirilib.